Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Ağadadaş Ağayevin əməliyyatı başa çatsa da müalicəsi uzun vaxt aparacaq. Bir az xəbər verir ki, bu haqda aparıcı Hacı Nuran Hüseynov məlumat verib. O bildirib ki, müğənni hazırda özünü yaxşı hiss edir. Çox şükür qardaşım yaxşıdır. Düz 5 saat sürdü o ağır əməliyyat. O 5 saatte etmədiyim dua qalmadı. Tək deyildim, qardaşımın həyat yoldaşı da mənimliydi. Bu dualar Çin oldu sonda. Ağadadaş Ağayev 5 saatlik əməliyyatdan sağ-salamat çıxdı. Düzdür, çox ağır əməliyyat oldu. Amma çox şükürlər olsun ki, qardaşım bunu da atlatdı. İndi də qalır bərpa və uzun müddətli müalicə ərəfəsi. Ağadadaşım bunun da ötəsindən gələcəyinə əminəm.